Deməli 24-cü sualın şərtini oxuyuruq. Düz bucaqlı uç bucağın iti bucaq təpəsindən qarşıdakı katede paralel müstəvi keçirilmişdir. O bir katedin bu müstəvi üzərindəki proyeksiyası 3 metr, hipotenuzun proyeksiyası 6 metrdir. Müstəvi paralel katedin uzunluğunu tapın. Deməli düz bucaqlı uç bucağın iti bucaq təpəsindən qarşıdakı katede paralel müstəvi keçirilmişdir. Deməli düz bucaqlı uç bucağın iti bucaq təpə nöqtəsi elə bir şey, alfa müstəvisi üzərindədir. Yəni alfa müstəvisini çəkərik. Bax elə belədir. Bax form düz bucaqlı uç bucaq belə durubdur. Bak belə yıxıq durub. Masaya nəzərən yıxıq durubdur. Belə. Bu onun düz bucaq təpəsidir. Bunun biraz da şey demək olar. Arxı, çox da eləmə olmur da. Bir de nətə deyim. Biraz perikoz aparmalıyım. Ya çox da belə aparma olmur. Bak iti bucaq təpəsi. Bak iti bucaq təpəsindən. Belə. İti bucaq təpəsi burası. A təpə nöqtəsi masa üzərindədir. Burası C, düz bucaq təpəsi. Bu da B. Aha. Elə ki, müstəvi belə gedir. Və belə müstəvidir. Yəni müstəvini çəkmir. Yəni bu burada bu hissəsi masanın üzərindədir. Bunlar havada durubdur. Deməli burada proyeksiyası söhbətdir. Qarşıdakı katedin bu müstəvi bu BC katedinə paraleldir yəni. Buradan S və B təpələrini aşağı hündürlüklər indiririz. Proyeksiyon qurmaqdan ötəri. Belə hündürlüklər. Bu hündürlük içeride ol qalacaq. Bak burada. S, S1. Bu B, B1. Uşaqlar elə bak belə durub. Bak havada bu formada durub da elə bir şey. Bu kitabı görürsünüz. Bak belə durub. Bak belə. Təpə nöqtədən aşağı hündürlüklər indirdik. Və bunları belə birləşdiririk. Bu proyeksiyon uzunluğu 3 metrdir. Aha. Sonra deyir ki, o bir katedin bu müstəvi üzərindəki proyeksiyon 3 metrdir. Hipotenuzun proyeksiyonu 6 metrdir. Hansı katedin deyir diyor şuralar. Bir dəqiqə, o bir katedin deyir müstəvi üzərindəki. O bir katedin. Bu katedi nəzərdə tutmur şuralar bizdən. Bizdən nəzərdə tutur. Bu SA katedinin. Çünki kat BC katedi bu alfa müstəvisinə paraleldir. BC katedi bir paraleldir. O bir katedin müstəvi üzərindəki proyeksiyasını istəyir. Bax S1 ilə A'nı birləşdirsək belə. Bu SA katedin kölgəsi bax burada düz bucaq uç bucaq alınır. Bax baxın. S1 90 dərəcə. SA mayilinin elə bir kölgəsi altına düşür da. Bax bura üçdür. Aha. Sonra hipotenuz da 90 dərəcə bucaq qarşısında tərəfdir. Hipotenuz burada kimdir bu? BA'dır da. BA hipotenuz burada. BA hipotenuzunun proyeksiyası kölgesi özünün altını düşecek. B1A'nın kölgesi olacak. Bak burada 90 derece düz bucaq uç bucağın biri burada yaranacak. Bu proyeksiyası hipotenuzun proyeksiyası 6 metredir. Aha. Sonra deyir ki müstəvi paralel katedi. Müstəvi paralel katedi B'si katediydi daha. Bak müstəvi budur. Bak şu Allah. Bak müstəvi budur. Bak bu böyle uzanır. Yani onun arka tarafını çekmiyorum. Ne ki alem karışmasın birbirine. Bir de masadır yani. Müstəvi paralel katedin deyir. Uzunluğunu tapın. Özün uzunluğunu tapın. Deyir. Buraya yazacağım X. Vəssalam. Başlayırıq əməliyyata. Bu B ve BC kateti bu müstəvi paralel olduğu için B ve S təpələrindən alfa müstəvisindən endirilmiş hündürlüklərin uzunluğuna bərabərdir. Yani bura H desə hündürlük. B, B1'in uzunluğu H desə. S, S1'in uzunluğu da H'a bərabər olacaq. H, H. Bak belə olacaq. Bu şekilde. Deməli aşağıda da bir üç bucaq alınacaq bu formada. Görək, bax burada BC kateti, BC katetin uzunluğu bax bu BC kateti bu alfa müstəvisindən paralel olduğu için burada aşağıda alınan B1, S1 kateti BC'nin məsafəsindən bərabər olacaq. Çünki paraleldir axı, ona görə. Burada X olacaq. Bax belə olacaq. Aha. Və görək burada düz bucaq uç bucaq alınır mı? Burada yuxarı 90 dərəcəsi. Aşağı 90 derece olmalı deyə bilərik mi? Bir dəqiqə. 90, 90. Bəli. Çünki bu düz bucağın altında kəsikdir da. Bax, bu mayil nə? Bu CA mayili ilə BC katedi bir-birinə 90 derece bucağın altında kəsikliklərsə, burada alınan kölgə də 90 derece bucağın altında olacaq. Bax belə. Yəni bu CA mayilin proyeksiyası ilə bu BC katedin proyeksiyası da 90 derece bucağın altında kəsikdir. Aşağıda alınan B1, S1, A üç bucağı necə olur? Üç bucağı olacaq. Düz bucaq üç bucağı olacaq. Aşağıdan alınan. Burada da 90 dərəcənin qabağında duran tərəf 6 hipotenuzdur.
x'in kvadratı üstüne gelen 3'ün kvadratı beraberdir 6'ın kvadratına. X kvadrat beraberdir. 36 çıkılsın. 27. X kvadrat beraber. Düz yazılır mı? 9. 9 müellim, sen yazdınız. 9 müellim. 9. 36 9. 36. Estağfurullah. Şu an beynim gitti ucu. Gene 27 yazdım. 36'dan 9 sıfırım kaldı. 27. Ve 27. X ile beraber olacak. 3 köklüyse. Düzdü mü? Bizden de müstəqil paralel katının uzunluğu istəyirdi. Dolayısıyla 3 köklüyse. Yani cevap B variantı. Şu anda şəkil belədir. Başa düz şəkil. Elə bir ki, bura, ucu bura dirənibdir. Ama belə qabağa qalxı verir. Maşın qabağını kaldırırlar. Belə qaz verir. Startup'a elə bir şeydir. Burada şu anda mali belə çəkək. A noktası. Elə bir AB mali belə durur. Ağzı o tərəfə qalxıldı. A, B. Bu AB malinin B təbə noktasından müstəvi hündürlüyü indirik. Bu o tərəfə durduğu üçün bu hündürlüyü biraz gibi o tərəfdə masaya toxunacaq. Alfa müstəvisindən orada toxunacaq. B, B, 1. A, B, 1 de onun proyeksiyası olacaq. Yani burada 90 dərəcə işarəsi. Aha. Burada bu alfa müstəvisində dedi ki 60 dərəcə bu zamana getirir. Bir dənə də AC düz xətti var. Bu müstəvi üzərində olan düz xətt. Bu da belə gedir düz xətt. Bu proyeksiyadır. AB bir proyeksiyasıdır. Elə bir ki, bu düz xəttin müstəvi üzərində bax belə 45 dərəcə bu zaman getirir. Yəni 45 dərəcə elə bir ki, müstəvi üzərindədir bu şəkildə. Sonra deyir ki, CAB bucağını tapın. CAB bucağı. Bax CAB bucağı bax budur. Bu bucağı istəyir bizdən. Bax elə bir ki, yan üstü. Buranı bir də birləşdirsək, B1 bir də səliqə yazar. Bax B ilə C-ni belə birləşdirsək, B ilə C-ni birləşdirsək. Elə bir ki, BB1 hündürlüyünə sökənmiş. Bir dənə ABC 3 bucağını aldığımız görə. Elə bir ki, o tərəf yıxılıb da sökənibdir. Bax B1 yazılıqda buradan gedir. Buradan belə bir xətt çəksək, BC malinin kölgəsi də bu olacaq. B1C proyeksiyası yəni. Bilmem, hissələcə yox. Elə bir 3 bucaq o tərəf yıxılıb belə. Aha. Bu bucağı istəyir bizdən ki, bu bucaq neçə dərəcə olacaq? Heç nə, başlayırıq əməliyyata. Ki, düz bucaq, üç bucaq da, bura 60 dərəcə isə, A, B, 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 üç bucaq da, bura olacaq 30 dərəcə. Bu hündürlük ortaqdır. Bax, bu B, B, B hündürlüyü həm buradakı A, B, B, düz bucaq, üç bucaq hündürlüyüdür, həm B, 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 C, düz bucaq, üç bucaq hündürlüyüdür. Biz bilirik ki, 30 dərəcə bucaq qarşısında katet hipotenuzun yarısına bərabərdir. A, B, B, uzunluğu A-nı işarələsəm, onun 30-un qabağında duran katet olacaq 2A. Bura olacaq 2A. Şu olar. Və 60-ın qabağında duran katet, yəni hündürlük 30-ın qabağında duran katetdə kökü 3 müstəvisinə bərabərdir. Bura olacaq A kökü 3. Və belə olacaq. Aha. Sonra gəlirik nəyə? AC-nin uzunluğunu görə tapa bilərik. Burada A-nı tapdıq, B-ni tapdıq. Ayrı heç nə vermiyibdir. Mail hündürlük eynidir. Bu görək ona nə olacaq? Onu hansı bucağına gətirəcək ona baxaq. Burada baxın. Bax belə burada AC parsa demir ha. AC düz xətt deyil. Bu düz xətti mən parsaya çevirə bilərəm. İstədiyim qədər uzadır. Mən elə bir ki bu düz xətt üzərində B1C-ni AB1-ə bərabər götürə bilərəm. Yəni burada elə bir ki bu düz bucaq bucağın bu tərəfdə konkret halını hazırlayıram. Ki mən burada ifadə edə bilərəm. Yəni AB1-ə bərabər burada B1C parçası ayırdım. Burada oldu A. Oldu mu? A. Onda bu A'ya bərabərsə, hündürlükləri ortaqsa, deməli burada 60 dərəcə olacaq, eyni şəkildə. 60 dərəcə, burada olacaq 30 dərəcə, yəni o bir tərəf. Bura 2A'dırsa, deməli burada 2A olacaq. Deməli burada alınan ABC 3 bucağı bərabər almış bucağı olacaq. Elə həmçinin də burada aşağıda alınan AB1C 3 bucağı da, AB1C 3 bucağı da, o da bərabər almış bucağı olacaq. Çünki tərəflər AA daxı. Buradakı bucaq 45 dərəcəsə, buradakı bucaq da 2 dərəcə olacaq. 45 dərəcəyə bərabər olacaq. Və salam. Onda 45-45, 90, demək B1 bucağı da neçə dərəcə olacaq? O da 90 dərəcə olacaq. Çünki 3 bucağı daxil bucağların cəmi 90 dərəcəyə bərabər daxil. Yəni aşağıda proyeksiyada alınan 3 bucaq da düz bucaqlı 3 bucaq olacaq. Biz də bilirik ki, düz bucaqlı 3 bucaq da, bərabər düz bucaqlı 3 bucaq da, hipotenuz katetin birinin uzunluğundan kötü 2 dəfə böyükdür. Burada olacaq A kötü 2. Bundan sonra biz kosinus teoremini istifadə edəcəyik. 3 bucağın elə bir ki, İki tərəfi və tərəf arasında qalan bucaq tələb olunur. Ondan tərəf kosinus teoremini istifadə edəcəyik. Kosinus teoremi belə idi da, göstərim şəklini. A, B, tutaq ki, C, bura olsun alfa. Deməli, B, alfa bucağın qalan duran B-nin kvadratı bərabər idi. A kvadratı üstə gələ C kvadratı çıxılsın. 2AC kosinus alfa idi. Bu
nöqtə nəzərdən həll edəcək. Deməli, burada həmin bu axtardığımız bucağın qabağında ABC üç bucağında 2A durur. Yəni 2A'nın kvadratı bərabər qalan iki tərəfin kvadratları cəmi 2A'nın kvadratı üstə gələk A kökdə 2-nin kvadratı çıxılsın. Bunların hasının kimisliyi 2 vurulsun. 2A vurulsun. A kökdə 2 vurulsun. Kosinus alfa. Bu bucağı alfa qəbul edək. Yəni axtarılan bucağı. Bir də markeri dəyişim davam edib. Deməli uşaqlar, bu olur 4A kvadratı bərabər bu da olacaq 4A kvadratı plus deməli 2A kvadratı çıxılsın. Deməli 4A kvadratı deməli vurulsun 4 yox 4 kökdə 2. 4 kökdə 2 A kvadratı vurulsun kosinus alfa. Oldu mu? Burada 4 A kvadratla istifadə edəcək. Amma burada qalacaq. Bu elə bir ki, belə yazacaq da. Bax, yerim çatmır deyə yuxarıdan yazıram uşaqlar. Deməli, olacaq. Bu o tərəfə keçən mənfiləri bölünəcək, qalacaq belə də. 4 kökdə 2 A kvadrat vurulsun kosinus alfa bərabərdir 2 A kvadratla. Hər tərəfə A kvadratla ixtisar apara bilər. Çünki A burada tərəf ifadə edir. Kosinus alfa da bərabər olacaq. 2 bölünsün 4 kökdə 2. Bunu 2-yə saparanda qalacaq. 1 bölünsün. 1 bölünsün. Bu lövhəni belə çəkim. 2 kökdə 2. Sonra irrasionalı azad edək. Kosinus alfa da bərabər. Kökdə 2-yə vurub bölsək aşağıda alınacaq. 4. Yuxarıda alınacaq kökdə 2. Kökdə 2 bölünsün 4. O da alfa bucağı. Alfa da bərabər. Kosinus o tərəfə keçəndə olacaq. Arc kosinus kökdə 2 bölünsün 4. Vəssalam. Cavab olacaq belə. D variantı. Bu deyir ki, option. Bu düz bucaq paralel AD1, AD1. AD1 düz xətti budur. AD1 düz xətti o tərəfdə qalan düz bucaqlının diaqonalıdır. AD1 və BB1 çarp BB1 haradır? BB1. BB1 də bu hündürlükdür. Bu çarpaz düz xətlər arasındakı bucağın qiyməti hansı müstəqil bucağın qiymətinə bərabərdir? Çarpaz düz xətlər nə idi? Dedim ki, kəsişməyən düz xətlərdir. Elə bir ki, biri, amma bir-birinə nəzərən çarpaz gedirlər. Görürsən, aralarındakı məsafə. Biri dik düz gedir, biri perekoz gedir. Elə bir ki, belə, mən əlim elə bir perekoz gedir. Bunun üstündə bir düz xətlə belə gedir. Bunlar görüşmürlər. Yəni, eyni istiqamətli deyirlər. Ona görə çarpaz sayılır. Yaxın, bir-birinə yaxınlaşdırırsan kəsişə bilərlər, x kimi. Belə. Yəni, bunlar bir-birinə yaxınlaşdırsa x kimi kəsişə bilərlər. Yəni BB1 düz xətti ilə bu düz xətt arasındakı bucağı araşdırırıq. AB1 düz xətti. Bu BB1 də elə A1-ə paraleldir. Elə ki BB1 paralel köçürüb gətirdim bunun üstünə. Bunun üstünə gətirsək, bunun üstünə gətirsək. Elə bir ki bu düz xəttlə bu düz xətt arasından bucaq deyəndə elə bir ki belə A1 düz xətti ilə AD1 düz xətt arasındakı bucaq başa düşüləcək. Bax bu bucaq başa düşüləcək. Bax bu axtarıq alfa bucağı. Bu da olacaq A1, A, D1. Görək hepsi var. A1, A, D1. Var. C bəndi. C bəndə baxın. Bucaq A1, A, D1. A1, A, D1 bucaq. Və salam. Yəni, paralel sürüşdürün, gətirin. Yəni, bu düz xətt haradasa, çarpaz düz xətt haradasa, bu düz xətti özünə oxşan paralel düz xəttin üzərinə sürüşdürüb gətirir. Paralel düz xəttə sürüşəndən gəlib üstə düşür. Bir-birinin üstünə düşür. Elə ki, B1-i A1 ifadə edir də buradaca. Yəni uşaqlar, düz xətlər arasındakı bucağı araşdırırsa, demək olar kəsişməlidir. Bu yazıq burada durur, nətə kəsişə bilər? Burada buranı peçatlayıblar. Ona görə bunu ekiz tayını axtarıq, bunu kəsişən olanı. O da budur da, bu yazıqdır. Elə bunun özünü ifadə edir bu. Oxuyuram, deyir ki, bu kubda oturacaq AC diagonalı olan, oturacaq AC diagonalı. AC diagonalı görürsün mü oturacaqda? Yəni oturacaqda AC diagonalı ilə B, AC diagonalı ilə B, BB1, D1D müstəvisi arasındakı bucağı tapın. Bu BB1 DD1 müstəvisi hansı müstəvidir? Baxaq. Bax bu orta keçən müstəvidir. Bax bu diaqonal ilə bax bu ortadan keçən bir qapı tayı var elə bir. Bunu bir birləşdirsəm görünəcək. Bax bu müstəvi arasındakı bizdən bucağı istəyir. Aha. Kubdur. Kubun biz bilirik ki bütün tərəfləri, bütün üzləri uşaqlar kvadratlardan təşkil olunur. Bilirəm, kubun bütün üzvləri nədən təşkil olunub? Kvadratlardan təşkil olunub. Bu, elə bir qapı tayı ilə AC diaqonal arasındakı bucağı araşdırırıq. Bu qapı tayının, bu qapı tayı var, bu çərçivənin. Çərçivənin
aşağı hissəsinə baxın DB tərəfinə. DB tərəfi AC diaqonalı ilə kəsişibdir bu nöqtədə. Biraz da K nöqtəsi tutaq. Və biz bilirik ki, kubun üzvləri kvadratlardan ibarət axı. Yəni aşağıda duran ADCB kvadrat kvadratının bütün bucaqları 90 dərəcədir. Və bunu burada da kvadratın xassələrini bilməliyik, diaqonallarla bağlı. Kvadratın biz bilirik diaqonalla bərabərdir. Kvadratın diaqonalı kəsişmə nöqtəsinin yarıya bölünürlər. Və kvadratın diaqonalları kəsişmə nöqtələrinə bir-birlərinə nə olurlar? Perpendikulyar. Yəni 90 dərəcə əmələ gətirirlər. Yəni bura 90 dərəcə olacaq. Yəni AC diaqonalı bu çərçivənin, yəni DB, B1, D1 çərçivəsinin DB tərəfi ilə 90 dərəcə əmələ gətirirsə, deməli AC diaqonalı bu müstəviliyə də 90 dərəcə bu əmələ gətirəcək. Cavab olacaq yerən. Vəssalam. Bu 23-cü sual olur uşaqlar. 23. Və 23-cü sualı deyir ki, bu kubda oturacaq AC diaqonal ilə D1, C1 müstəvisi arasındakı bucağı tapın. Bax, D1, C1 müstəvisi arxada duran kvadrat. Bu kubun hər bir üzü dedi ki, kvadratdan təşkil olunur. Yəni aşağı arxada duran o üz, arxada qalan o çərçivə, o da kvadratdır. Bu AC diaqonalı ilə bu üz arasındakı məsafəni araşdırırıq. Bucağı araşdırırıq. Bu evcə diaqonal AC diaqonal bu üzə nəzərən, bu müstəviyə nəzərən perikoz yerləşibdir. Təpə nöqtəsi elə bunun üzərindədir, amma A təpəsi yuxarı durub. Elə bil ki, AC maildir. Təsəvvür edin ki, elə bil ki, vertolyotla yuxarıdan aşağı baxırıq. Bu elə bil ki, futbol meydançasıdır belə. Təsəvvür edin ki. Bu CA da bir də nərdivandır. Nərdivanın C ucu stadionun, yəni meydançanın o otlu sahəsinin çərçivəsinin qırağında yerləşibdir. Burada da bir dənə dirək var, DA dirəkdir. Görürsünüz 90 dərəcə bucağı ilə gətiribdir. Futbol meydançası ilə. Bu nərdivanı da həmin bu işıq dirəyini söküb burada iş görür. İşıq dəyişirik, lamışqa dəyişirik. Yəni demək istəyirəm odur ki, AC diaqonalı ilə bu müstəvi arasındakı bucaqdan tap deyirsə, bu müstəviyə aid olan düz xətt ilə diaqonal arasındakı bucağı araşdırmalıyıq. Yəni bu müstəviyə aid olan tərəf uyğun tərəf, DC tərəf. DC tərəfinin AC diaqonalını görürsüz, C nöqtəsinin kəsişibdir. Yəni bunlar yəni diaqonal ilə bu müstəvi arasındakı bucaq, elə bu diaqonal ilə DC tərəfi arasındakı bucaqdır. Biz də bilirik ki, bu kvadratın diaqonalı çıxdığı bucağı yarı böləraq daxil bucağın tən bölənd 45-45 bölürdü. Deməli bura olacaq 45 dərəcə. Yəni bu nərdivan bu müstəviyə nəzər 45 dərəcə bucaq altında söykənibdir. Cavab olacaq Y bəndi. Tutardı. 27-ci suala baxırıq. Deyir ki, uzunluğu 24 sm olan AC parçasının A ucu alfa müstəvi üzərindədir. Stop. Deməli bir də alfa müstəvi çəkək, belə bulud kimi. Bu alfa müstəvisidir. Bir dənə AC, deməli bu da AC parçasının A ucu alfa müstəvi üzərindədir. Deməli AC parçası maildir. A nöqtəsi müstəvi üzərindədir, C nöqtəsi havadadır belə. Bu AC parçasının uzunluğu da 24 sm-dir. Bax belə. Sonra deyir ki, bu parça üzərində B nöqtəsi götürülmüşdür. Of. Bir də B nöqtəsi götürək. Bu 24 AC 24 olmağı qıraqdan yazaq. AC bərabər 24. Bir dənə B nöqtəsi götürək. Bu parça üzərində B nöqtəsi götürmüşdür. AB 10-dur deyir. AB uzunluğu 10-dur. Onda AC-nin uzunluğu 24 idi da. 24-dən 10 çıxanda BC-nin uzunluğu olacaq 14. Belə olacaq. Nəsə. Sonra deyir ki, şuralar. AB-nin alfa müstəvisi üzərindəki proyeksiyası 3 sm olarsa, AB-nin alfa müstəvisi üzərindəki proyeksiyasını qurmaq istəyirsinizsə, mütləq B təpəsindən bu alfa müstəvisindən hündürlük endirməlisiniz. Hündürlük endirmədən proyeksiya qurma olmaz. Bu da gəlib tutaq ki, burada müstəviyə toxundu. Burada lazım K. Və ana K-nı birləşdirirsiniz, AK proyeksiyası, ya AB-nin proyeksiyası AK olacaq. Yəni 90 dərəcə yaranacaq. Bu 3 metr, 3 nə deyim, santimetr. Olarsa deyir, AC-nin, AC malinin alfa müstəvisi üzərindəki proyeksiyası soruşur. Onu soruşursa deməli buradan da düz bucaq təpəsindən aşağı hündürlüyü endirir. Bu da gəl burada toxunacaq. K-nı belə səliqə yazaq. Bu da M yazaq. Və bunu belə birləşdirirsiniz. Çünki bu mail, bu AB mali ilə AC mali bir düz xətt üzərində olduğu üçün kölgələr də bir düz xətt üzərində olacaq. So, bizdən AM-in uzunluğu istəyir. X. Bu da olacaq oxşar bucaqlarda. Bildiyiniz oxşar bucaqlar. Oxşar düz bucaq, uç bucaqlar. A bucağı orta bucaqdır. Həm balaca uç bucağın təpə bucağıdır, həm yekə AMC düz bucağı, uç bucağın təpə bucağıdır.
90 dereceler görürsünüz. Demek yerde kalan bucaklar birbirine ne olacak? Beraber. Yani burada beta sağa. Burada olacak beta. Yani buş bucak. Buş bucak. A, K, B. A, K, B. Oxşardır. Buş bucak. A, M, S'ye. Başlayırıq da nisbətlə yazmağa. Bura bizə lazımdır. Bizə hansı nisbətlə lazımdır? Birinci yazaraq beta bucağına görə. Beta bucağına görə yazsaq. Beta bucağın qalanında duran balaca tərəf 3'dür. Beta bucağın qalanında duran böyük tərəfin uzunluğu x yazmışam. X. Bərabərdir. Sonra 90 dərəcə görə yazsaq. 90 dərəcənin qalanında duran balaca üç bucaqda tərəf 10'dur. Hipotenuz 10'dur. Yekədə 90 qalan duran tərəf zubur 24. Və salam. Bu tənasübü həll etməlisiniz. 10x bərabərdir 72-yə. X də bərabər olacaq 7,2-yə. Yevəndir. Yəni AS modulunun proyeksiyası olacaq 7,2. Bu sual. Müstəvi kəsiminin düz xətt parçasının uzunluğu bu müstəvidən 8 və 7 sm məsafədədir. Parçanın bu müstəvi üzərindəki proyeksiyaları 2,14-dür. Parçanın bu müstəvi üzərindəki proyeksiyası 2,14'dür deyir. Parçanın uzunluğunu tapın. Müstəvini mən demişdim ki, parça müstəvini kəsmirsə, deyirsə, belə söhbətlər edirsə, müstəvini bir dənə düz xətt kimi çəkin. Elə bu torpaq səthidir belə. Bu alfa müstəvisidir. Yəni yan fonuna baxırıq da. Bir də bu müstəvini kəsməyə prekos bir dənə AB parçası çəkirik. AB parçası. Buna oxşar sual o dəfə izah etmişdim. Deməli bu parçanın uzunluğu bu müstəvidən 8 və 7 sm məsafədədir. Məsafədən söhbət gedirsə, demək bu müstəviyə hündürlükləndirəsiniz. Bu A1 hündürlüyü olsun. Bu da olsun BB1 hündürlüyü. Bu olsun 7 santimetre, bu olsun 8 santimetre. AB parçasının kölgəsi AB, BB parçası olacaq. AB, yəni günəş yuxarıdan ışıq saçanda, yuxarıdan ışıq saçanda, bunun kölgəsi altında düz xətt kimi düşəcək. Torpaq səthində. Yəni normalda görmüşsünüz də kölgə düz düşür. Əyri yürü düşmür ki, o yani o mali olsa belə özün durba düzdür deyə altında düz düşəcək. Buradan görürük ki, amma bu AB parçası ki uzunluqca özün kölgəsində böyük olacaq. Çünki perikoz durur yer səthinə nəzərən, alfa müstəvisinə nəzərən. Bunu proyeksiyasının uzunluğu vermiş nə qədər? 31-də 2,4. Bura 2,4-dür. Və salamla. Parçanın uzunluğu istəyir, AB parçasının uzunluğu istəyir. X yazıram. Bu da oldu düz bucaqlı trapesiya. Perikoz durmuş düz bucaqlı trapesiya. Düz bucaqlı trapesiya görəndə demişdik ki, düz bucaq təpəsi, kör bucaq təpəsindən böyük oturacaq hündür endiririk belə. Hündür endirəndə belə. Biraz K. Burada aşağıda düz bucaqlı alınır. Düz bucağın qarşı-qarşı duran tərəfə bərabərdir. 7, 7. 7-dən 87 sm olacaq 1. Bizə lazımdır. Bura 2,14 isə AK-nın uzunluğu 2,14 olacaq. Burada düz bucaqlı üç bucağı görürsünüz. Yəqin ki. Bu düz bucağın üç bucağından istifadə edib biz AB parçasının uzunluğunu tapa bilərik x-i. Hipotenuzun kvadrat bərabərdir. Katilən kvadrat cəmi. 2,14-ün kvadratı plus 1-in kvadratı. 5-dən 176 üstə 1 gələndə edəcək 6-dən 176. X-ə bərabər olacaq. 2,16. Belə.